Bakıda BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyası davam edir. Dünyanın təxminən 190-dan çox ölkəsinin 75 minə yaxın nümayəndəsinin təmsil etdiyi COP29 konfransının 9-cu günündəyik. Bu günlər ərzində konfransda iştirak edən xarici nümayəndələrə Azərbaycanda olduğunuz müddətdə haraları gəzmisiniz və ya gəzməyi planlaşdırırsınız sualını ünvanladıq. Əcnəbi qonaqlardan aldığımız cavab isə belə oldu. Bu mənim Bakıya ilk səfərimdir. Əlbəttə, mən Bakını və Azərbaycanı çox sevdim. Xüsusilə İçəri şəhəri daha çox sevdim. Qız qalasını, həmin ərazini, orada gəzməyi çox bəyənirəm. Amma mən Şəkidə, Gəncədə, Qəbələdə və Azərbaycanın bir çox başqa yerlərində də oldum. Oraları da çox sevdim. Bulvar ərazisi də çox gözəl bir yerdir. Ümumiyyətlə, Bakı gözəl bir şəhərdir. Sizin mehriban insanlarınız, dadlı yeməkləriniz var. Mən İçəri şəhərdə qalıram. Ora çox sakit və gözəl yerdir. Bakıda miniatür kitab muzeyində ziyarət etmişəm. Vaxtım olduqca Bakının görməli yerlərinə getmək istəyirəm. Gələcəkdə yenidən Azərbaycana gəlməyi düşünürəm. Bura çox gözəldir. Biz konfransa dünən gəlmişik. Hələ çox yeri gəzə bilməmişəm, amma İçəri şəhərə getmək və orada olan bütün möcüzələri görmək üçün çox həyəcanlıyam. Bu bizim nümayəndə heyətindən asılıdır, çünki cədvəlimi çox praktik şəkildə tərtib olunub. Amma ümid edirəm ki, İçəri şəhərə gedib oranı ziyarət edə biləcəm. Mən Bakıya dünən gecə gəldiyim üçün şəhəri gəzə bilməmişəm, amma bugün İçəri şəhərə getməyi planlaşdırıram. Mən oranın möhtəşəm yeri olduğunu deyiblər. Qız qalasını da görmək istəyirəm. Mən Bakının mərkəzi hissəsini gəzmişəm. Hal-hazırda Sibrizdə qalıram və ora çox gözəldir. Port Bakuda da olmuşam. Orada ticarət mərkəzinə getdik, mağazaları gəzdik. Bakıya yeni gəlmişəm, amma bugün İçəri şəhərə getməyi planlaşdırıram. Bakıda görmək istədiyim maraqlı məkanlardan biri Xalça Müzeyidir. Həmçinin Alov qüllələrini də ziyarət etmək istəyirəm. Xatırladaq ki, noyabrın 11-dən Bakı stadionunda keçirilən COP29 Azərbaycanın bugünədək təşkil etdiyi ən böyük tədbirdir. Tədbir noyabrın 22-sinədək davam edəcək. Nuray, Günay Şahmar, Sadiq Məmmədov, Bizim Media.